Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hadisədə diqqətimi çəkən əsas detal qatilin əvvəlcə bacısının 5 yaşlı körpəsini öldürməyin, müəyyən müddətdən sonra öz evlərinə gəlməyi və valideynlərinin qardaşını qətlə yetirməyi oldu. Yolda sakitləşməyib, üstəlik həyətdə gözləyib ki, anası işdən gəlsin. Əhməd evlərinə gələnəcən həyətdə anasını gözlədiyi müddətdə xeyli adamla rastlaşıb, yenə sakitləşməyib. İlkin faktları incələsək, qətlin məqsədli şəkildə baş verdiyini demək olar. Ancaq Leonid Kanevskinin real faktlar əsasında obrazlaşdırdığı istintaq işlərinin çoxunda oxşar hadisələr var və mən o faktlara əsasən deyirəm ki, qatil məhz psixoloji problemli, hətta kabut desək, dəli olub. Məqsədli qətl olsaydı, başqa cür olardı. Ağlı başında olan qatil birinci bacısının onun uşağını öldürməzdi ki, psixoloji mənəvi təsirlənməsin.